2009-cu ilin iyun ayında Bakı-Quba yolunun 90-cı kilometrliyində Siyazan rayonunun ərazisində Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşı Elçin İlyasov qətli yetirilir. Fakt üzrə elə hadisə yerində rayon polis şöbəsinin əməkdaşları tərəfindən Bakı şəhərində müvəqqəti məskunlaşan Kəlbəcər rayon sakini Rasim Məmmədov saxlanılır. İlkin məlumatda polislə sürücü arasında mübahisə yarandığını və bunun nəticəsində sonuncunun mərhumu Əlbəyaxa dava zamanı öldürməsi bildirilir. İyunun ikisi təxminən səhər saat 8 radələrində Siyazan rayon polis şöbəsinə Xızırzində pirinin yaxınlığında Bakı-Quba avtomagistral yolunda polis əməkdaşının ölümü ilə nəticələnən hadisə haqqında məlumat daxil olur. Deyilən yerə cəlb olunan əməliyyat qrupu yolun sol tərəfində Opel və AK markalı avtomaşınların, iki nəfər mülki geyimli şəxsin, qadın və uşağın dayandığını görüblər. Bunlardan əlavə yerə uzanmış vəziyyətdə bir polis işçisini aşkar ediblər. Hadisə yerinə gələn təcili tibbi yardım stansiyasının həkimləri sonuncunun artıq keçindiyini təsdiq ediblər. Şübhəli şəxs qismində saxlanılan Opel maşınının sürücüsü Rasim Məmmədov şöbəyə çatdırılıb. İlkin dindirmə vaxtı o, polis əməkdaşını şəxsi münasibətlər zəminində dövdüyünü bildirib. Mübahisə yarandığından deməli polis əməkdaşını Məmmədov Rasim Adiloğlu deməli təpi yumruq və kəllə ilə vurmaqla xəsarət yetirmiş polis əməkdaşı yerə yıxılaraq nəticədə öldü. Siyazan rayon prokurorluğunda Rasim Məmmədovun barəsində Cinayət Məcəlləsinin 120.2.2 xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə və 221 xuliqanlıq maddələri ilə cinayət işi qaldırılıb. Tibbi ekspertizanın rəyində göstərilib ki, Elçin İlyasovun ölümünə başın küt zədələnməsi nəticəsində beynin toxumasında əmələ gələn iri ocaqlı qan sızmalar səbəb olub. İstintaqla müəyyən olunub ki, Rasim Məmmədov qeyri-rəsmi nikah münasibətlərində yaşadığı Zəminə Hacıyeva və sonuncunun oğlu Vüqarla birlikdə Quba şəhərindən idarə etdiyi Opel Vectra avtomaşını ilə Bakı istiqamətində hərəkət edərkən sürət həddini aşdığına görə Vəlvələ kəndi ərazisində xidmət aparan yol polis inspektoru Elçin İlyasov tərəfindən saxlanılıb. Söhbət vaxtı polis əməkdaşı onun və Zəminənin xahişini nəzərə alaraq inzibati xəta haqqında protokol tərtib etmədən bir qədər sonra sənədlərini sürücüyə qaytarıb. Eyni zaman iş vaxtı başa çatmaq üzrə olduğundan Rasim Məmmədovdan onu da Bakıya aparmasını xahiş edib. Sürücü razılıq verdiyidən sonra inspektor maşına yerləşib, yolun 90-cı kilometrliyində söhbət etdikləri vaxt aralarında mübahisə yaranıb. Məmmədov avtomobili yolun sağ hərəkət zolağının kənarında saxlayaraq yerə düşüb. Elçin İlyasovun yaxasından tutub ona çoxsaylı yumruq və təpi zərbələri endirməklə xəsarətlər yetirib. Onları ayırmaq istəyən Zəminə Hacıyevaya cəhənnəm olsan qarışma deməklə onu əli ilə itələyib yerə yıxıb. Həmin an Bakı istiqamətində hərəkətdə olan AK markalı avtomaşından düşən 3 nəfər yaxınlaşaraq onları bir-birindən ayırıb. Məmmədov həmin şəxslərə də işinə qarışmamağı və çıxıb getmələrini təqidlə bildirdiyindən sonuncular maşına əyləşib oradan uzaqlaşıblar. Xuliqanlıq hərəkətlərini davam edən Rasim Məmmədov Elçin İlyasova təpi və yumruqla nəhayət başının alın hissəsi ilə sifət nahiyəsindən möhkəm zərbələr vurub. Ölümlə bilavasitə səbəbli əlaqəsi olan xəsarətlər yetirildiyindən Elçin İlyasov yerə yıxılıb. Yol ilə hərəkət edən avtomaşınlardan düşən sürücü və sərnişinlər hadisə yerinə yaxınlaşmaq istədikdə Məmmədov ayağı ilə can verməkdə olan İlyasovun başını itələməklə polis işçilərini nəzərdə tutaraq bunların hamısı ölməlidir deməklə inspektora kömək göstərilməsinin qarşısını alıb. Daha sonra Rasim Məmmədov maşının yük yerindən dəmir link götürüb Elçin İlyasova kömək etmək məqsədi ilə hadisə yerinə yaxınlaşan Tural Bağırova və digər vətəndaşlara montirovkanı nümayiş etdirib yaxın gələni söyməklə xuliqanlıq, yəni zor tətbiq edilməsi hədəsi ilə müşahidə olunan qərəzli hərəkətlər edib. Oktyabr ayında iş üzrə hakim Ələkbər Quliyevin sədirliyi ilə məhkəmə prosesi başlayıb. Rasim Məmmədov elan olunmuş ittihamda özünü qismən təqsirli bilib. Müttəhim 2005-ci ilin mart ayında Zəminə Hacıyeva ilə tanış olduğunu və onunla
rəsmi nikahı olmadan Bakının Binəqədi rayonunda ər arvad kimi yaşadığını bildirib. 2009-cu il iyunun 1-də Zəminənin Quba şəhərində yaşayan qohumu onlara qonaq gəlib. Səhərsi gün həmin qadının ürəyində şiddətli ağrılar başladığından ona dərman veriblər, lakin az sonra qonaq onu öz evinə aparmasını xahiş edib. Təxminən səhər saat 4-də özünə məxsus Opel avtomaşını ilə yola çıxan Rasim Məmmədov saat 6-da Qubaya çatıb. Çay içdikdən sonra Bakıya qayıtmaq üçün yenidən yola düşüblər. Tez çatmaq üçün o maşını sürətlə idarə edib. Elə bu səbəbdən Vəlvələ kəndində yolun sol tərəfində dayanan iki nəfər yol patrul xidməti əməkdaşları onu saxladıblar. Sonradan adını bildiyi Elçin İlyasov ondan maşının sənədlərini və sürücülük vəsiqəsini alıb. Avtomobilin arxa hissəsində buferin niyə olmadığını soruşan polisə Məmmədov bundan xəbəri olmadığını, çox güman ki yolda açılıb düşdüyünü söyləyib. İnspektor Rasimi çox saxladığına görə Zəminə maşından düşüb onlara yaxınlaşıb. İlyasovdan, eləcə də onun iş yoldaşı Zahid Quliyevdən cərimə protokolu yazmamağı xahiş edib. Biraz söhbət etdikdən sonra Elçin İlyasov sənədlərini ona qaytarıb. Geri Quba istiqamətində hərəkət etmək istədiyi də polis əməkdaşı Rasimdən Bakıya gedən zaman onu da götürməyi xahiş edib. Az məsafədən sonra yolun kənarında dayanan 3 nəfərin onu əli ilə çağırmalarını görüb, maşını onların yanına sürüb. Maləddin Mahmudov soyadlı şəxs avtomobilin buferini yerdən tapdıqlarını deyib, onu Rasimə qaytarıb və Bakıya getdiyini bildiyi də onu da Siyəzən şəhərinə kimi aparmasını xahiş edib. Bu şəxsdən əlavə o sərnişin qismində yolüstü inspektor Elçin İlyasovu da götürüb. Zəndan kəndini keçəndən sonra yol polisçiləri davamışdı, saxladılar məni, özünü təqdim elədi. Dedi ki, sürət həddini aşdığına görə o gün sizə protokol yazmaq. Sənədləri istədi, sənədləri verdim, yaxınlaşdıq maşınla, maşında bir nəfər də vardı, polisçisi. Şimdi xahiş minnətdən sonra sənədləri qaytardı, verdi və bir dedi ki, maşına gəlin, maşına minmək istəyəndə məndən xahiş elədi ki, mən də isməyimi qutarır, Bakıya getməliyəm. Məni götürə bilərsiniz. Dedim, yer boşda, get də. Gəldi, oturdu maşın qabaq, mən böyür istəyəmdə, yəni şoförün böyür istəyəmdə, qabaq istəyəmdə oturdu. Elçin İlyasov arxaya çönərək Maləddin Mahmudovla oradan-buradan söhbət edib, Rasim Məmmədov isə yola baxıb, onların nə barədə söhbət etmələrinə fikir verməyib. Siyəzən rayonunun kiçik Həmiyə kəndində körpünün üstündə Mahmudov düşüb, onlar isə yolunu davam etdiriblər. Xızır Zində pirinə 500 metr qalmış arxadan KAMAZ markalı avtomaşın işıqları ilə ona saxlama işarəsi verib və Məmmədov arxa buferin yenidən açıldığını güman edib, maşını yolun kənarında saxlayıb. Avtomobilin arxasına baxanda Rasim buferin bir hissəsinin qopub yerlə süründüyünü görüb. Onu yerinə bərkidən vaxt Zəminə oğlu Vüqarla maşının kənarında dayanıb, Bakı istiqamətinə gedən avtomaşınlara baxıblar. Maşından düşən Elçin İlyasov heç bir söz demədən Zəminənin yanına gedib və arxadan sağ əlini onun sinəsinə qoyub, mənə öz nömrəni ver, səninlə Bakıda görüşək, gecəni mənimlə qalıb, eylənə söyləyib. Bunu görən Rasim Məmmədov cəld ora yaxınlaşıb və Elçinin arxasına təpik vurub, Zəminə onları aralamağa çalışıb. Məmmədov bərk əsəbləşdiyindən İlyasovun yaxasından tutub geriyə itəliyib və ona təpik atmağa başlayıb. Yoldan keçən və mübahisəni görən qırmızı rəngli AK markalı avtomaşın onların yanında dayanıb. Salondan düşən şəxslərə Məmmədov ailə söhbəti olduğunu və qarışmamağı deyib. Bu səbəbdən sonuncular oradan çıxıb gediblər. Tərə çatmamış, bir 200-300 metr qalmış, arxadan KAMAZ, rəngüklü KAMAZ, marqat elədi ki, elə saxla işarəsi. Əlindən belə saxladım, arxaya düşəndə gördüm, arxa bufer bir tərəfi açılıb, yerinə sürütlənir. Mən düşdüm, Zəminə də düşdü, uşaq da düşdü, sonra bundan sonra ən axırıncı düşdü ölən şəxs. Düşdü, gəldi mənim yanıma, mən maşının arxa tərəfində, elə ki, sağ tərəfindəyəm, sağ arxa tərəfində. Zəminə də uşaqla durur sol arxa tərəfində. Bu da qabaqdan düşdü, gəldi mənim yanıma. Mənim yanımdan keçib, Zəminəyə tərəf getdi, arxadan əl atdı Zəminənin döş hissəsinə. Dedi ki, mən də Bakıya gedirəm. O ki, telefon nömrəmi mənə verə bilərsən, bir gecə sənlə qalaq, əylənək. Bunu eşitdim mən, eşitdim arxa yan hissəsindən bir dənə təpik vurdum. Təfələndə Zəminə girdi araya, deyir, sənin başın xarab nədir, bu polis işidir, ya özünü bəliyə salarsan, özünü saxtaya salarsan. Girdi araya, biraz suçum, yəni bir dənə vurdum təpik oydu. Süpürək araq oka, düzdür, oka gəlib.
O gəlib aralaşdırma istəyəndə, bu qardaş xahiş edirəm, siz deyil yolda ailə məsələsidir. Yəni orada başqa heç bir söz deyim. Siz qarışmayın da çıxın gedin. Elçin İlyasov maşından əl çantasını və gödəkçəsini götürdüyü də Rasim Məmmədov ondan vəsiqəsini tələb edib. Vəsiqəni istəməkdə məqsədi onu qarşıdakı polis postuna təhvil verib İlyasovun əməlləri barədə məlumat vermək olub. Lakin inspektor ona vəsiqəni verməyərək ünvanına söyüşlər söyüb. Rasim isə Elçinə yaxınlaşaraq yaxasından tutub kəllə ilə zərbə vurub. Zərbədən sonra sonuncu yerə yıxılaraq əli ilə üzünü tutub, onun burnundan qan açılıb. Bu vaxt yanlarında Mercedes markalı avtomaşın dayanıb. Salondan düşən bir şəxs özünü həkim kimi təqdim edərək İlyasova baxış keçirib və Rasimdən əvvəl su, sonra isə dili qatlandığı üçün qaşıq istəyib. Məmmədov maşında bankada olan suyu həmin adama gətirib verib. Bir az keçmiş təcili tibbi yardım maşını gəlib. Həkimlər polis əməkdaşına baxaraq onun öldüyünü deyiblər. Xeyr. Xeyr, orada hamısı yalandır. Yani düzü vurmuşam, bir tane kəllə vurmuşam, ona vurdum, bir tane kəllə olub, bir tane təpiş. Ondan başqa nə əlimdə lom olmuyor, lom olub, lom da gətsin, şey olsun da burada. Təhsil bilmirəm deməni, belə şey soruşaq olur mu? Yox, elə demirəm, yani kəllə ilə vurmuşam, o əsasə yani geri uzanıb, yani ölüb, həkim gəlib çatıb, həkim su istəyib, maşından su vermişam ona. Prost, onlar heç hansı yazdı. Ona yoxsa alırım ki, 3 tane maddə var, hansı maddə növdür, təhsil Bu maddələrin heç hansından. Mənim maddəm 124-dür. Ehtiyatsızlıqdan. Vurmuşam, yəni spor zəbində. Mən yaza bilərəm ki, mən özümü qəsdən deyil, ehtiyatsızlıqdan üçün atıram təqsirdirlər. Yəni konkret 124-cü maddədir. Yazmıram ki, mən özümü qəsdən təqsirdirlər. Verilən ittihamları isə qəbul edilmişsə təqsirdirlər. Bəli. Yəni orada göstərirlər ki, qaçmaq, açar mənim almaq, nə bilmə. Belə şeylər. Ondan sonra Gəzinlə biraz söhbət elədik, gəldilər, o ki, skor gəldi, skor bunu gələndən sonra qay maşını gəldi. Qay maşını gəldi, 4 nəfər gəldilər, mənə deyirlər ki, gedək maşına, gedək bölməyə. Özüm heç bir zor tərbiq etmədən, heç bir gedim, şütümdən qabağına getdim. Maşına minəndə zəminə mənə yaxınlaşdı, dedi ki, o ki, pul verməyə, yəni Bakıya getməyə, pulu verdim, bir də pəncərdən Haçarı uzatdım ki, gələ haçarı, yəni maşin kim gətirir ona. Haçarı da orada əlimiz adını məndən alıb müstəntiq. Siz ibtidai istintaqda ifadə verərkən, sizə kimsə təzyiq, təsir eləyib eləmiyib? Bəli. Eləyib? Müstəntiq. Nə ilə bağlı eləyib? Kimsə bana hələ qorxu gəlir, bir də deyilir ki, yox kimsə, mən nə deyirəm, odur. Bir də bana vəkil söylədilər, elə vəkil dedim istəmirəm, o deyir, sən istəməklə deyil. Gətirilər bir nəfər, Arif, bilmirəm. Familiyası nədir, familiyası yadınlıq üçün, onu təhvil. Siz deməli, müdafiəçidən imtina eləmişsiniz. Müstəntiq də deyib ki, mən bunu qəbul eləməli, müdafiəçi mütləq olmalı. Deyib, siz yaxşı, sizə təzyiq təsir olubsa, indi sizin indi verdiyiniz ifadələrlə, ibtidai istintaqda verdiyiniz ifadələrin arasında ciddi fərq yoxdur. Nə ilə bağlı sizə təzyiq edirlər? Həmin vaxtı Zəminə Hacıyevanın geyimində, əlində nə paltarlar vardı, xatırlamırsınız? Geyimində ev paltarına çıxmışdı, amma dəli xanası paltar. Bəli. Belə kosmetika zat çox qəbul edəməmiş. Yox, kosmetika heç qəbul edəməmiş. Xeyr. Xeyr. Deyirsiniz ki, siz özünüz gördünüz ki, İlyasov Hacıyevanı əlinə atdı da sinəsinə. Bəli. Sizin birinci reaksiyanız nə oldu? Birinci getdim arxadan, yəni ayağımın içindən belə, yəni bu hissəsindən təpiklə vurmuşum. Arxa bu hissəsindən bir dənə təpik. Sonra onun reaksiyası nə oldu? O söndü mənə tərəf, mənə tərəf söndə üzərimə girdi, otel edir, sən başın xarabdır, bu polis dövdünü qalaya saldı. Zərər çəkən şəxs qismində dindirilmiş Tural Bağırov iyunun 2-si səhər saat 7 radələrində Siyəzən rayonu Candahar kəndi ərazisində işlədiyi Siyəzən Neft-Qaz Çıxartma İdarəsinin mədəninə gələrək quyuları yoxladığını bildirib. Pirin yaxınlığında, trasın sağ hərəkət zolağında tünd metalik rəngli avtomaşının dayandığını, iki nəfərin mübahisə etdiklərini, onlardan birinin polis, digərinin isə mülki geyimdə olmasını görüb. Onları ayırmaq məqsədi ilə həmin yerə yaxınlaşıb. Bu vaxt Rasim Məmmədov polisə kəllə ilə zərbə vurduğundan sonuncu yerə yıxılıb. Təqsirlənməyən şəxsi orada görünür, düşdü, sağ tərəfə keçməyini gördü. Bugün boynu üstə çatanda, bugün gördüm, mənə araşdırıcı əl və yaxalıyıb, iki nəfər üstü özüb, qadın da zənnəyə gözdə təsdiqləyə bilər. Bunlar arasında idi, aralama çalışırdı.
Yolun qırağında bir oka maşını yanmışdı, qırmızı, albalı. Bir nəfər də bunlara tərəf gəldi, mən də 1620-yə girdim. Öncə ara sakitləşdi, belə deyək, biraz belə səngən kimi. 1620-yə şeyləyəndə, bir görüm təzədən məmum bulur. Yəni ki, uzaqdan yəni ki, deyəmirəm də, yəni hadisəyələ tanımışam bunu. Hadisəyələ tanımışam ki, buyur. Görüm təzədən yedib, bu elçin elə ki, necə deyəm, maşının qabaq hissəsində belə deyənib, əlbəxə gedir. Tural Bağırovun sözlərinə görə Rasim Məmmədov maşının yük yerindən 50-60 cm uzunluğunda dəmir linqi götürüb, yaralıya köməkliyə etmək istəyən şəxslərə yaxın gəlməyin, qoy ölsün deməklə hədə-qorxu gəlib. Müttəhim əsəbindən sağ qabaq yan güzgüsünü sındırıb, həyəcanlı vəziyyətdə Zəminə Hacıyevanı və onun qohumunu söhüb. Zəminəyə deyib ki, qohumlarım səni öldürəcək, soruşsalar deyərsən ki, polis mənə sataşırdı. Yəni, özü də hədəliyir, müstəndiqin yanında da hədəliyir. İkincisi, deyir ki, mən bunu tanımıram. Birincisi, mən prokuraturaya gələndə Zəminə, sən oğlunla oturmuşsun orada, sən mənə tanımsan, polisin yanında. Sən qayıtdın, dedin ki... Sizə danışın, Zəminə tanımsan. Qayıtdı, dedi ki, mən gələndə, dedim, deyir, budur, budur. Yəni, dedim, deyir, budur. Yəni, istəyirsiniz, insan da polisdir. İstəyir, bu olsun, istəyir, adi laf vətəndaş olsa. Bunu yəni ki, Allah yaradıb, Allah ala bilər canım. Bunu mən, sən heç kim ala bilməz. Yəni, din bana biri budur, qadın orada olub. Yəni ki, istindəqə kömək məqsədinə. Bu da özü təsdiqlə bilər, mənə tanı ki, bu uşaq da orada olub. Bir də məhkəmə hakim yadımdan çıxıb, onu da qeydim ki, bu maşında bunu örgədirdi bu qadın. Ki, sən deyinə ki, o ki, bələ, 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 mənə əl atıb, mənlə o ki, üzr istəyəm, cinsi əlaqə. Nəsə də bana bələ, yəni ki, bunu təklif edib, ona görə vurmuşuq. Yəni ki, şəxsən bu maşında örgədir zəminiyə. Özəki, on... Bəli, Şuşədən eşidilmişik biz. İkincisi də ki, möhtərəm hakim. Möhtərəm hakim, yəni ki, bu şey, geznəsi ora təxminən hadisədən 10 dəqiqə sonra gəldi. Yəni, Nexus Diver-ə gəldi. Gəldi, əgər bu deyir ki, gəlinimiz deyiləm, yoldaşında gəldi, yəni ki, bir söhüşlə, yəni ki, açıqda bunun batısınları qayıb ki, bir maşında ay, nə? Yəni ki, qınanda belə. Sənə görə bu uşaq həyatını puçlədi. Sənə görə bu anasını atıb gedib. Yəni ki, sənə görə oldu bunlar hamısı. İş üzrə zərər çəkən kimi tanınan Zəminə Hacıyeva deyib ki, yol boyu Elçin İlyasov digər sərnişin Maliyyəddin Mahmudovla söhbət edərkən ona göz qaş edib. Sonuncu siyəzəndə düşəndən az sonra Rasim avtomobili qəflətən saxlayıb və arxadan gələn KAMAZ markalı avtomaşının ona saxlama işarəsi verməsini deyib. Əri ilə bərabər Zəminə oğlu Vüqarla salondan düşüblər. Rasim maşının arxasına keçib və qopmuş buferi bərkitməyə başlayıb. Hacıyeva təsdiq edib ki, yol polisi ona yaxınlaşıb, arxadan əlini sinəsinə qoyub və ondan mobil telefonunun nömrəsini istəyib. Bunu eşidən Rasim arxadan Elçin İlyasova təpi atıb. Sən hadisə yerində yox idin. Nə bilirsən? Sən özün təsdiqləmirsən ki, şəxsən... Kimə təsdiqləmirsən? Prokuratura bir dəqiqə, qulaq as. Mən sənə sual soruyorum. Hadisə yerində olmuşam. Olmuyor. Bunda söhüşü gəlib cəmaata aralayıb belə, baxışını üzr istəyirəm ifadəmə görə dönə-dönə. Sən qayıtıb demədin ki, bunun hansı var yoxunu belə elədiyin, vurub öldürüb. Bir dəqiq üzr istəyirəm. Orada olmuyor, orada olmuyor. Yox, hadisə olmuyor. Nə var, hadisə yedim. Bir dəqiq üzr istəyirəm. Siz də düzəltmiyorsunuz, hörmətmə açar. Mən bu suvar verəm, bir dəqiq üzr istəyirəm. Biz sizə haçan gəlirəm. Skoru gəlib, skorudan sonra Tural gəlib. Bəlkə Moldovanda gəlmişəm. Xeyr, skoru gəlib, sonra Tural gəlib. Orada, hazırlıyorsam, yoldaş möhtərəm hakim. Mən, yəni ki, gördüyümü deyirəm, siftə onlar o qədər, yəni o dağlı vəziyyətdə, sonra da özüm gəlmişəm, şəxsən zəmin. Mən dağlı olanda sizi orada görməmişəm. Ona görə ki, nə olmuşam? Ondan sonra mən, Məmmədov Rasimlə, 5 ilə yaxınlı bir yerdəyəm. Məmmədov Rasim indiyə kimi söhüş söhən adam deyil. Bütün qonşularını da təsdiq edə bilər, qonşudan savayı hamısıdır. Söhüş söhənin burada qarışmır. O söhüş söhəndə, bu uşağın üzünə deyə bilərsən, sən söhüş söhəmişsən orada. Kimin? O uşaq sənin üzvə dursa ya, Məhməd Obrazın orada söhüş söhəmişsən, onda necə olacaq? Sən heç nə yox, bir dənə siz qursun. Obrazın sən işləksən, təzik olmur, gözlə görünən və hiss olmazsa çıxan çıxsın yesin. Hacıya bax. Bəli. Bir dənə sənə çıxardışa uşaqdan sonra. Sualınıza sual edin. Mənim sualım bir dənə oldu ki, Tural orada olmayıb.
Şahid Maliyyəddin Mahmudov Elçin İlyasovun sürücünün yanında, Zəminə Hacıyevanın isə oğlu ilə arxada onun yanında eyləşdiyini deyib. Şahid göstərib ki, yol gedərkən polis işçisi qadına baxmayıb və ona göz qaş etməyib. Təcili tibbi yardım stansiyasının həkimi Rahim Əhmədov səhər saatlarında Bakıdan Siyəzən rayonuna gedərkən Zarat kəndi ərazisində polis əməkdaşının yerdə uzandığını görüb və maşından düşərək ona tərəf gəlib. Həkim olduğunu bildirərək Elçin İlyasova yaxınlaşıb, əlini onun nəbzinə vuranda görüb ki, artıq sonuncu can verir və bədəni titrəyir. Həkimin xahişi ilə Zəminə Hacıyeva maşından su gətirib. O, suyu Elçinin üzünə çəkib və artıq polis işçisinin öldüyünü görüb. Həmin gün mən simenə gedirdim, öz növbəmə gedirdim. Gördüm bir nəfər uzanıb yolun ortasında polis geyimində və bu yoldaşlar yolun qırağına maşınla yanıb. Maşının içərisində də bir qadın, bir 10-11, bəlkə də 12 yaşında da bir oğlan uşağı maşında. Və gəldim, sırası baxdım, əyildim, gördüm ki, burnundan yüngül miqdarda qan gəlib, yəni mərhumun. Dərhal onun yoldan, orada mən çatanda 5-6 adam var idi. Dərhal onun yolun ortasından götürdü, yəni hər iki yolun ortasına yaxın məsafə var, orada idi. Oradan da maşınlar hərəkət edirdi. Orada heç kimi də tanımırdım orada. Köməkləşdik, çəkdik yolun qırağına. Yəni Opel markalı maşın harda dilmişdi, onun qarşısına qoyduk. Bəli, üzünə sırası su çəkdik, su istədim. Həmin o maşındakı qadın maşından bir banka su gətirdi. Su da çəkdim. Nəbzini əlimə attım, gördüm nəbzi yoxdur. Çox zəif miqdarda arteriyada vurur. Dərhal gözünü açıb baxdım, gördüm bəbəklər genişlənir. Ondan sonra dərhal 102 xidmətinə xəbər verdim. Yəni, ücret maşınlar yığışırdı orada, heç cür hərəkət eləmək mümkündür. Və bir də 113-ə zəng eləmişəm, öz 5-10-dır, yəni Siyəzəndə yerləşən məntəqənin nömrəsinə. Öz mobil telefonumdan zəng eləmişəm, dərhal heyəti ora çağırmışam. Yəni, artıq ücret gec oldu, bizim qrupa gələnə qədər çox gec oldu. Sonra bu nə olur? Oğlan özü dedi ki, mən vurmuşam. Yəni, heç bir yerə də getməmişdi, həmin yerdə durmuşdu ki, mən vurmuşam. Dedim, niyə ilə vurmuşsan? Bir dənə kəllə vurmuşam. Yanında, orada da yerləşən, yəni, indi deyə bilmərəm, Siyəzən adamları idi onlar, yoxsa yoldan keçən idi, 5-6 nəfər. Onlar dedi ki, hələ özü də deyir ki, bəs belə bir kəllə vurub. Siyəzən rayonunda yaşayan Zöhrab Nəbiyev göstərib ki, ayın ikisində qohumu Rasim Məmmədov ona zəng edərək pirin yanında bir nəfər polis əməkdaşını öldürdüyünü deyib. Hadisə yerinə gələndə çoxlu adam toplaşdığını görüb. Rasim həyəcanlı olduğundan ondan heç nə soruşmayıb. Zəminəni isə söyərək ona Qubaya getməsəydiniz belə hadisə olmazdı deyib. Rasim mənə zəng elədi ki, haradasan, mən Rasimi Bakıda qoyub getmişdim. Yəni, bir yerdə yaxın məsafədə yaşadığımız üçün. Mən dedim, gəlirəm Bakıya. O mənə dedi ki, bəs mən 5 barmaqda bir dənə polisi öldürmüşəm, sən gəl xarəsində. Bu, bilirdi mən Siyəzənə gedəcəm. Yəni, amma bunun Quba istiqamətində hərəkət etməyim, mənim xəbərim olmuyor. Mən gəldim ora, mən Rasimlə telefonla danışdırdım Ərəfədə, gördüm ki, arxadan bir dənə skor məndən yol istəyir. Deyəndən sonra mən ücret tam əmin oldum ki, bu skoru həmən hadisə yerinə gedib. Təbii olaraq ki, mən skorunu keçdim. Mən gəldim hadisə yerinə. Bakı istiqamətində gəldim. Mən skorunu keçdim, gəldim hadisə yerinə. Onu başa düşürdüm. Niyə təbii olaraq? Siz təcili yardım yol verməliydiniz? Yox, təcili yardım gedirdi. Onsuz da təcili yardım öz sürətini gedirdi. Təcili yardım 120 gedirdi, mən 160 keçdim onu. Belə deyək də. Yəni, hadisədir, sən geliblər, mən təbii oraya getməliyəm. Gəldim, Rasim dolmuş vəziyyətdə, belə deyək ki, ağlayır. Belə mənə yaxınlaşdı, əlini saldı belə kürəyimə, dedi, özümü işə saldı. Gördüm ki, çox pis hala düşüb də, belə təbii olaraq ki, ağlayır da belə deyək. Mən biraz onu ürək-dirək verdim, möhkəm onda ilə işdə olub, belə filan. Və gəlimiz zəminə də yanındaydı, bu gəl zəminə. Xahiş edirəm, yerdən replika tutulamayam. Yəni, bu ilə danışdırır, çağırır, sələsən, durmanız. Eşimə, mən Rasimdən aralaşıb zəminə öz etirazımı bildirdim ki, siz burada nə gəzirsiniz, mən sizi evdə qoyub gəlmişəm. Orada, mən ora çatanda, yəni, rəhmətli Elçin müəllimin meydini görəndə, demək olar ki, hələ burnun bir hissəsindən qan gəlirdi.
demək olar ki, tam bu moment ki, mən ora çatanda skoru da dayandı. Skoru dayananda mən, yəni özümdə cəsarət bilirsiniz, yoldaş hakim elədi. Birinci, təbii ki, mənim 40 yaşım var, mən uşaq deyiləm. Hadisə də görmüşük, Qarabağda olmuşuq, bilirik, yenətərdi. Mən orada heç də özümü itirmədim. Birinci, öz təhlükəsizliyim üçün, yəni mən bilmirdim, Elçin İlyasov haradandı, bəlkə deyilə o ərazidəndir, onun bir yaxın qohumu ya mənəmi, ya Rasiməmi bir xətər törədər. Yəni mən çox ayıqlıqla orada gedən prosesləri izlədim. Tural Bağırov bir neçə məhkəmədə şahid qismində dindirdi. Deyirək, bu onun şəxsiyyətə bağlı mənim adamı bu vəzir yanıqla anlayacaq edin. Yəni bu adam gəlib burada... Tural haqqında belə sərbiyyət anlayacaq. Tural Bağırov, bu məlumatı nə üçün mənə toplamışdı? Mən Tural Bağırov haqqında məlumatı Turala qarşı heç bir düşmənçiliyim yoxdur. Tural Bağırovun mənim haqqımda verdiyi ifadələrin əsasında mən Tural Bağırovun saxta bir adam olduğunu sübuta yetirməyə çalışıram. Siz hakimin... Tural Bağırovun ifadəsini sübuta Bəli, Zəminə Hacıyeva verilən iddiam haqqında mənim adım hallanıb orada. Orada yazıb mənim maşınım dayıb o maşın olub, mənim də maşın. Bəli, bir dəfə Siyazan prokurorluğun qabağında görmüşəm, bir dəfə də burada görmüşəm. İndi bu Ağır Cinayətlər Dairə Məhkəməni qalışdırdı. Bəli. Onun özü ilə mənim heç bir ünsiyyətim olmadı. Tural Bağırov hadisə yerinə məndən sonra gəlir. Mən ora gələndə, yoldaş hakim, Allah rəhmət eləsin, rəhmətli Elçin müəllim hələ demək olar ki, bəlkə də bədənindən hələ bir ruhu çıxmamışdı. Onun istiqan hələ burnuna axır. Müdafiə tərəfinin vəsadəti əsasında əlavə şahid qismində Siyəzən rayon prokurorluğunun müstəntiqi Ramiz Nəbiyev dindirilib. O, bütün prosessual hərəkətləri qanuna uyğun şəkildə apardığını, Rasim Məmmədov özünün tələb etdiyi vəkillə təmin etdiyini və video çəkilişi onun razılığı ilə apardığını bildirib. Müstəntiq, iş üzrə zərər çəkən kimi tanınan Tural Bağırovu əvvəllər tanımadığını qeyd edib. Siz Konstitusiyanın 62-ci maddəsinə əsasən onun iradəsinizi heç kim ona çəkə bilməzdir. Nə deyə bilərsiniz bu haqda? Onun yazılı razılığı, nəsə bir razılığı olmur ki, siz onun telekanallara çəkiliş məsələsini qoydunuz? Yox, o telekanallara çəkiliş məsələsini mən qoymamışam. O, mən onu dindirənə qədər o telekanallara çəkiliş də aparmışdı. Yox, işin icraatı sizdə idi, sizdə deyildi. Sizdən icazə almalıdır da, yəni ki, bu konkret bir çəkilişin aparılması. Həmin vaxtı müdafiəsi iştirak eləyir. Telekanallar çəkilir. Bəli. Yox, arama ayrı çəkilsin. Mən mənim başa düşüb demək üçün ki, mənə deyir. Yəni, hadisə buna daxılmış. Ondan çəkilmiş. Yox, hadisə yerindəcə telekanallar çəkilir aparmışdır. Yox, hadisə yerindəcə telekanallar çəkilir aparmışdır. Prokurorluğun özündə çəkilir olur otaqda. Prokurorluğun otağında çəkilir olur. Bəli. Orxun prokurorun otağında səhv eləmirəmsə bir televiziya kanalı və çəkiliş olmuşdu səhv eləmirəm. Bir neçə sizin özünüz. Öz razılığı ilə bəli orada. Yəni bir yazılı razılıq bildirdi, nə isə belə bir şey. Yox, öz razılığı ilə, yəni ki orada telekanal özü danışıbdı, sərbəst olaraq onu orada kimsə məcbur elətdirməyib danışmağa. Aydındır. Özü sərbəst olaraq necə olub danışıb. Şahidlər dinlənildikdən sonra dövlət ittihamçısı çıxış edərək təqsirləndirilən şəxsin 15 il müddətinə azadlıqdan məhrum edilməsini xahiş edib. Rasim Məmmədovun vəkili isə bu cəzanın həddindən artıq ağır olmasını bildirib və hakimlərdən işin hallarına düzgün qiymət verməklərini istəyib. Təyin olunmuş cəzaları qismən toplamaq yolu ilə Rasim Məmmədovun üzərində 15 il müddətinə azadlıqdan məhrum etmə cəzası. Saxlanılsın. Bundan da ağır cəza varsa, ömürlükdən varsa, onu verirsin ona. O iki uşaq, gözü yaşlı uşağı qoyduğuna görə. Onun hal-hazırda himayəsində deyilən o uşaqların, onsuz da ataları var, o uşaqların bəlkə də o atalarının himayəsində böyüyəcək. Ancaq bugünkü gündə o iki uşağın atası yoxdur. Səni tama salıb, ay hə? Səni kimi kartof satanlara tama salıb o? Kartof satanlarla, soğan satanlarla gedirsən. Son sözündə Rasim Məmmədov Elçin İlyasovu qəsdən öldürmədiyini, cinayətdən sonra hadisə yerindən qaçmadığını və əməlindən peşman olmasını bildirib. Mənim oyanım fikrim qəsdən öldürmək olmuyor. Belə şeylər, atamın xəstəliyi. Bir dənə yalancı şahiddən sübutundan gətirməyə tutamam. Düz deyirəm mənim əlimlə ölübdür.
Yani bir insan kimi, insan ölüm, hayatın son verdiğim için yani peşmanım. Ama elediğim əmələ görə yox. Onun çünkü her hansı bir mən burada başa düşüm, elə bir adama o hərəkət olunsaydı, yanında gözün görə-görə, yoldaşına sataşalar sakin, bir şillə mi, bir yumruq mu vurar, mən də bir də sadəcə olaraq kəllə vermişim. Onu göydü, bu boyda nə bilim. Məhkəmə tərkibi Rasim Məmmədova cəza təyin edərkən birinci məhkumluğunu, əməlindən peşmançılıq çəkməsini, ailəli və himayəsində iki az yaşlı uşaqlarının olmasını cəzasını yüngülləşdirən hallar kimi qiymətləndirib. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3 maddəsinə əsasən təyin olunmuş cəzaları qismən toplamaq üzrə Rasim Məmmədovun üzərinə qəti olaraq 13 il müddətinə azadlıqdan məhrum cəza saxlanılıb. Təqsirləndirilən Rasim Məmmədovun əməlləri xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə kimi qiymətləndirildi. 2009-cu il dekabrın 15-də o məhkəmənin hökmü ilə 13 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olundu.